Bu axırıncı fürsətdir, axırıncı gecəmizdir. Xahiş edirəm hamınızın saxlasın, mənə qulaq asın, məni dinləsin. Bunu sizin özünüzsün deyirəm. Hər an, hər işinizə saxlayın, mənə diqqət kəsin. Bu bizim axırıncı fürsətimizdir. Ağlancı şansımızdır. Allah indi tək-tək hamınıza nəzarət eləyir. Başqa işlə məşğul olmayın qədər gecəsində. Yaşaq Allahım atəyindən bax elə bu anlardakı duaya yaxınlaşsın. Necə ilahi fürsət də əldən çıxsa, peyğəmbərin buyurub ən bədbəxt adam o adamdır ki, Ramazan ayı gəlib gedir o bağışlanmır. Mən inanmıram. Mən, mən səni belə tanımamışam. Səni belə tanıtdırmayıblar ki, 23-cü gecə gələ mən bağışlanmıyam. Onda mən mən belə Allah tanımamışam özümü demisən ki mümkün deyil. Əl-Əf deyək səhərə qədər. Allah bilirsən ki bizim səndən başqa keçicəsiz yoxdur. Bizim Mövlamız Ələləssalam Kumeyl duasında deyir mən liğəyru kilah səndən başqa kimim var axı.